Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Binəqədi qəsəbəsində 133 nömrəli avtobus dayanacağına yaxın, tam yaşayışlı ərazidə gördünüz bu evi təqdim edəcəyik. Avtobus dayanacağına da yaxındır. 1.5 sotda tikilib və ev. keçə evin həyətinə və içəyə baxaq. 6 qarajlıdır. 2 maşın rahat daxil olar qaraj olan hissəyə. Ev budur. Əla bir qiymətə satışa çıxarılıbdır. Mən ilk öncə qaraj olan hissəni göstərim sizə vaxt itirmədən. Evin alt hissəsi qarajdır və burada əlavə bir otaq var. Baxın. Burada da bir otaq var. Həminin yan tərəfdə də bir otaq var. Evin altında 2 otaq, qaraj yerləşir. Otaqlardan da təyinatına uyğun, istəyinizə uyğun istifadə edə bilərsiniz. Baxın, bura da ikinci otaq. Evin alt hissəsində Evin fasadını bir daha göstərəm sizə. Çox gözəl bir evdir həqiqətən də. Səliqəli təmir işləri görülüb, həyət ağla ilə döşənib, suyun axması üçün baxın burada yer var. Gəlsə biz indi evin içinə. Video boyunca da qiymət qeyd olunacaq. Həqiqətən də əla qiymətə satışa çıxarılıbdır. 3 otağlı, tam təmirli evdir. Girişdə sol tərəfdə mətbəx yerləşir. Baxın. Bura mətbəx, mətbəxdir. Kombi xətləri çəkilib, döşəmə laminatdır. Bura sanitar və ofşaqdır. Hamam tualet birlikləridir. Aksessuarların yığılması qalıb. Dəhlizin baş tərəfində yataq otağı yerləşir. Bura əsas yataq otağıdır. Yəni nispatən gəri çölüzdə olduğu üçün bura əsas yataq otağı sayılır. Dəhlizin baş tərəfindədir. Baxaq bir daha. Səliqəli aboylar vurulubdur. Təmir yaxşı təmirdir. Qiymət ən əsası çox ucuzdur. Və girişdə qonaq otağı yerləşir. Göstərəm sizə. Bura qonaq otağıdır. İndi izah edəcəm. Qonaq otağından da uşaq otağından, yəni nisbətən kiçik ölçüdə olan yataq otağına keçid var. Bura qonal otağıdır. Və bu otaqdan bəhs etdiyim kiçik otağa keçid var. Bura nisbətən kiçik ölçüdədir. Buranda detski, yəni uşaq otağı kimi istifadə etmək məqsədə uyğundur. Baxaq. Yəni prinsip olaraq burada e Böyük yataq da yerləşdirmək olar, amma yataq otağı olaraq nisbətən kiçik ölçüdür. Seçim sizindir. Yəni əgər uşaqlar olacaqsa ailənizdə, yəni bu evi alacaq şəxslə söhbət gedir. Uşaq otağı kimi istifadə etməyiniz məqsədə uyğundur. Bir daha göstərək. Bura qonaq otağı təmir, yeni görülüb, səliqəli də təmir olunubdur. Qiymət də çox yaxşıdır həqiqətən. Video maşalısında nömrə də gözəcəksiniz, həmin nömrələrlə əlaqə saxlayarsınız. Baxaq həyətinin görüntüsü. Çox yaxşı qiymətə satışa çıxarılıbdır. Videonu bəyənərsiz, alt hissəsində, videonun alt hissəsində evin qiyməti qeyd olunacaq. Çox gözəl bir qiymətə satışa çıxarılıbdır. Bu günlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirik. Zəhmət olmasa videolarımızı bəyənin, Mütləq rəy bildirin. Sağda görəcəksiniz kanala abunə olmaq düyməsi var. Sağ tərəfdə, videonun aşağısında həmin düyməni basın və bildirişləri də seçəndə hamısını seçin ki, e, təzə evlər satışa çıxarılanda sizə dərhal məlumat göndərilsin. Bildirək ki, Biləminqədi, Biləzəri və Mehdabad qəsəbəsində fərqli qiymətlərə, minimum 25 min manatdan başlayan qiymətlərlə satışda olan evlərimiz var ekranda aşağıdakı nömrələrlə əlaqə saxlayın